Ya sakin ol. Selam aleyküm. Zeynallı Ferit Firdevsoğlu, Karabağ Muharibəsi veteranı. Beyaz tez canım, beyaz tez canım. Medallarım da var. Bizim dövlətimizdən istəyimiz budur ki, bizim poştumuz var. Biz işıq pulu, qaz pulu ödəmək üçün 18-20 kilometr uzağa gedirik. Bizim kətdə 550 ev var. Bunların hamısının qazın, işığın, pulunu ödəmək lazımdır. Bunun üçün bir dənə aparat qoyulmalıdır. Aparat yoxdur. İstəyimiz odur ki, bir də bu işıqlandırsınlar, buna bir əncam qılsınlar. Belə analar var, bacılar var, yaşlılar var, qocalar var. Hamı gəlir bura ki, işıq pulunu ödəməyə, qaz pulunu ödəməyə, amma bizim poçtda bu şərait yoxdur. Poçtumuz ola-ola niyə bu olmasın? Müraciət eləmişik, müraciətimizə baxan yoxdur. Cənab prezidentimizdən xahiş edirəm. Bu işə bir əncam qılsınlar. Bizim de müraciətimiz bizdir. Biz de xahiş edirik ki, biz öz işığımızın, qazımızın pulunu vurmağa yerimiz yoxdur. Necə 50 kilometr yoldur. Necə mən gedim vuram? Özü pensioner adamam. İşığım söndü, mənim kartım dolu olmadı ki, onu vuram. Xahiş edirəm sizdən. Bizə hürmət eləyin. Bizə bir dənə aparat qoyun. Qoy heç yerə getməyin. Özümüz öz kəndimizdə öz işığımızın, qazımızın pulunu vura bilək. Xahiş edirik sizdən. Pulu alıb da ödəyəməmiş. Xahiş edirik. Bir pensiyamızı alırıq, pensiyonəri. Pul ödəməyə yer tapmırıq. Ya 50 kilometri bu yana gedir, nə ilə gedir? Qoca adamı, xəstə adamı, bu yaşlısı var, qocası var, o biri var, gedə bilmir. Necə gedir? Bir də aparat qoysunlar, camaz gəlsin, bunları ödəsinlər. O da belə millət hara çıxsın, gitsin. Allah Ərəz, canav prezidentimizi salamlayırıq. Hökumətimizdən çoxlu-çoxlu xahiş edirik ki, burada amma kasıb ailələrdir, kasıb təbəqələrdir. Körpəli ailələrdir, qardaş. 5 manat, 3 manat qaza işi və pul tapırıq. 50 kilometr, 60 kilometr bizim gedib gəlməyimizdir. Nə gedib gələ bilirik, nə marşrutumuz var, nə vaxtı çatdıra bilirik, nə yol pulumuz olur, nə 3 manatla, 5 manatla işıq vıraq, yol pulu verək, qardaş. Bir hökumətimizə xahiş edirik, bizə bir köməkli eləsin. Bir də milyon aparatı gətsin, qoysun, mərkəzi poçtumuz var, Allaha çox şükür. Hər şey eləyib, buraya qədər bizə qayğı göstərib, balaca bir dənə xırda bir şeydir. İnşallah bunu da bir də təşkil eləsin biz üçün, sonra başqa nə istəyirik ki? Amin müəllim. Bu uşaqlar, diyanın uşaqları bir də çək. Bu uşaqlar hamısı Qarabağ müharibəsində iştirak edirlər. Çoxsu qazilər, veteranlardır. Çoxsu qazilər, veteranlardır. Bazı kəndimizin 33 dənə veteranı var. Heç olsa buna hörmət eləsinlər. Bir də səndən xahişimiz bilirsən nədir? Bizim kəndimiz ada kimi yerdə yaşayır. Qocalarımız var. Mənim özümün 66 yaşım var. Mən qazın pulunu ödəməyə gedə bilməmişəm. Yolumuz uzaqdır. Kətlər var, yaxın-yaxındır bir-birinə. Onları bir-birinə kəsib olar ki. Onlar ki, bir-birinə 10 metrədirlər. Bizdə 50 kilometr, 30 kilometr gələk liman şəhərinə gedək. Orada bağlı olur. Qocalarımız var, qadınlarımız var. Orada oturan dayanlı yer qadınlarımız var. Qadınlarımız var, qoca-qoca. Heç yerə gedə bilmirlər. Başa dönüm sənə. Buna bu, əgər imkan yoxdursa, cənab Mehriban xanıma biz telegrama vuraq. Kodumuz da var, vurmağa ixtiyarımız da var. Bu daha kart cibində yükləyə bilmir o. Kart əlindədir. Nə edəsən, nə edəsən? Kart əlindədir. Burada ora getmək üçün 10 manat yol pulu verməlidir. Mən marşrutu tapa bilmədim ki, vaxtında gedə bilmədim. İşləmir, bayram günləridir, cəmaat qalıb evdə avara girincə zəlayıb. Yaşlı adamım, biz də pis. Əsəf əmir. Kəndimizdə 450 təsərrüfatdır. Sayğaclarımız, işıq, qaz, sayğacları hamısı indi kart sisteminə keçirdiblər. İndi kart sistemidir. Poçtumuz var idi, ləğv elədilər. İşçini ləğv elədilər. Qabaq burada əməliyyat gedirdi. İndi əməliyyat apara bilmirik. Biz 50 kilometr liman şəhərinə getməliyik. O da bizim həm vaxtı itkisidir. Həm də bizim ona imkanlarımız yoxdur. Xahiş edirəm aidiyyəti qurumlardan. Gəlsin bizim üçün ya bu poçta işçisi, işıq işçisi var. Poçta bir adam təşkil etsinlər, ya da bir milyon aparatı qalsınlar, kənə qoyurlar, poçta qoyurlar, qoysunlar, yaşlılarımız, biz də əziyyət çəkməyə bundan. Bəli. Gecən yarısı işıq sönür, qalmıyor, gecən yarısı təşkil etsinlər. Sağ olun, inşallah sizdən cavab gözləyirik.